Belki bu yuxudur. Yok, yok. Rəşid, gör bizim saray necə dəyişib. Əlbəttə, axı biz gələcəkdik. Bax, texnika belə olar. Bunun nəyi heyrətlidir? İşığı da, səsi də adi fotoelement verir. Sovet ordusu döyüşçüsünün Böyük Vətən Müharibəsi dövründəki paltarı və silahı. Pionerlərin düzəltdikləri planer modelləri. Bu ki mənim modelimdir. Bax, qanadımda imzam da var. Gör sənin modelin hara gəlib çıxıb. Şərqdə qadınlar üzlərini gizlətmək üçün əsrlər boyu başlarına örtdükləri çadıra və rübənd. Pionerlərin 20-ci əsrdəki paltarları. Bura bax, paltarlarımız muzeydə qoyulub. Dikkat, dikkat! Danışır yer kürəsi. İşiniz necə gedir uşaqlar? Lap əla. Çox yaxşı. Elda! Buradayam Rəşid. Bu saat çırağbanı yoxlayırıq. Şəhərlər elektrik xəttindən aç. Bu saat açaram Rəşid. Heç yapar. Çırağbanı yoxlayırıq. Şəhərlər elektrik xəttindən aç. Bu saat açaram. Bəh, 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 gözəl sarayınız varmış. Yok ki baba, özünüz bəzəmişik. Özünü? Necə? Mənim dostlarım, siz xoşbaxt zamanda yaşayırsınız. Belə bir şən həyatı keçmişdə uşaqlar yalnız xəyallarına gətirə bilərdilər. Əsrlərlə hökmdar xanların məskəni olan sarayda gənc pionerlər yubiley bayramı keçirirlər. Bu misilsizdir. Əgər o xanlardan biri indi bu dəmdəstgahı görsəydi, hirsindən gömgö göyərərdi. Yox, o bu qovuq kimi partlardı. Aley?